Vətən müharibəsində qələbə münasibətilə Azərbaycan ordusunun zabitləri və Qartal Dağçılıq İdman Klubunun alpinistlərindən ibarət heyət Böyük Qafqazın Bazardüzü zirvəsinin şərqində yerləşən 4301 metrlik atsız yüksəkliyə yürüş edib. Zəfər Azərbaycanındır adlı ekspedisiyanın iştirakçıları orada Azərbaycan bayrağını ucaldıb, dövlət himnini ifa edib və vətən müharibəsində həlak olmuş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Vətən müharibə Zirvəsində qələbəni tərənnüm edən Zəfər Zirvəsi adlı lövhə bu yüksəklikdə bərkidilib.